Burada belə bir BMP var. Körpünün altına soxurlar. 92-93-cü illərdən sel gəlib üstünü basıbdır artıq. Yəqin ki, ermənilərdən yayınmaq üçün, gizlənmək üçün girib bura, soxurlar bura. Sonra da çıxıb gediblər, qalıb burada. İçini sel basıb. Üstündəki puşkanı, buradan puşkanın yerlərdir, pulamiyotların yerlərdir. Bunları söküblər, yəqin ermənilər söküb. Laçında körpünün altına soxublar. Çox güman ki 92-ci ildə burada səngər alıb özünə, burada gizlənib ki qarşıdan gələn yolu qorusunmu, qarşıdan gələn yolu vursunmu deyə ermənilərin qabağını kəsmək üçün burada yəqin ki qalıb. Üstündə sel basıb, torpaq gəlib sel basıb. Təsəvvür edin, bu dərə nə qədər aşağıdaymış. Sel gəlib üstünü basıb, artıq geri tərəfi torpaqla bərabərdir. O qarşı taydan gələn yolu yəqin ki müdafiə eləmək üçün, yoldan gələn erməni qüvvələrinin qarşısını kəsmək üçün o niyyətlə bu maşını salıblar bura. O vaxtdan da qalıb burada. 92-ci il müharibələrinin izləri hər yerdə var, hələ də izlər var.